Hazırda Pirallahı rayonun Ərəkən parkının yaxınlığında Əziz Şuşa beynəlxalq bölüşünə start verilir. Turnirdə 8 ölkədən 13 komanda iştirak edir. Ölkəmiz isə mübarizəyə 4 komanda ilə qoşulub. Qeyd edək ki, yarış öncəsi təşkil edilən açılış mərasimində turnirdə iştirak edən velosipedçilər tribunaya dəvət olunub. Daha sonra Velosiped Federasiyasının prezidenti Mədəd Quliyev çıxış edərək qonaqları və idmançıları salamlayıb. Azərbaycan Respublikasının dövlət himni səsləndirildikdən sonra isə turnir açıq elan edilib. Əlavə edək ki, Pirallahı rayonunda Nərəkənd parkının yaxınlığında təşkil edilən birinci mərhələnin qalibi millimizin üzvü Elçin Əsədov olub. 21 kilometr məsafəyə fərdi ötüşmə növündə mübarizə aparan Sakarya BB Pro Team Continental klubun üzvü Elçin Əsədov finişə 26 dəqiqə 18 saniyəyə çatıb. Liderdən 13 saniyə geri qalan yığmamızın digər idmançısı Musa Mikailzadə ikinci, Rumuniyanın Steau komandasından Kristian Svetkov isə üçüncü olub. Xalqımız 30 ildən artıqdır, arzusuydu ki, torpaqlarımız azad olunsun. Təməli Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulmuş siyasəti məharətlə davam etdirən möhtərəm prezidentimiz torpaqlarımızı azad elədi. Velosiped idman növü elə bir idman növüdür ki, o hansısa bir qapalı yerdə yox, açıq yollarda keçirilir və qısa bir zamanda gözəl bir yol çəkilibdir, zəfər yolu çəkilibdir və sabahda həmən o zəfər yolunda bizim güclü idmançılarımız orada o yarışacaqlar. Qürur hissidir ki, vətənimdə Əziz Şuşa adı, yəni Qarabağ 30 ildən sonra qayıtdı. Bir yarışın qalibi, birinci etapın qalibi olmaq və bu başqa bir hissdir. Maraq üçün deyək ki, yarışın ikinci mərhələsi iyulun 10-unda keçiriləcək. Bu mərhələ Füzuli Hava Limanından start götürməklə Şuşa şəhərindəki Qarabağ otelinin qarşısına qədər davam edəcək. İdmançılar sonuncu gündə 71 kilometr məsafədə qrup ötüşməsində güclərini sınayacaqlar.